Mark Twain'in fikirlərindən hansı dəm dəm gətirər, qəm qəm atalar sözü ilə səsləşir? Əsəbləşməyin və gülümsüyün. İstədiyinizi edin, əhval-ruhiyyənizin həmişə yaxşı olmasına çalışın, optimist olun, hər şeyin yaxşı olacağına inanın. Fikirlərinizi əsaslandırmağa çalışın. Fikirlərinizi əsaslandırmaq üçün dərsliyimizdə səhifə 135-dəki mətni oxumağı tövsiyə edirəm. Mətni oxuyun. Mətndə oxucuya aşılanan fikir sizcə nədir? Mətndəki fikirləri yığcam şəkildə ifadə edin. Şah paltarını dəyişərsə, onu tanımazlar. Bu mətnin giriş hissəsi ilə əlaqəlidir. Belə ki, mətndə Şah Abbas paltarını dəyişərək dərviş libasında bir çəkməçinin evinə qonaq olur. Əgər hər gün qazanc varsa, sabahın fikrini çəkməyə dəyməz fikri çəkməçi ilə Şah Abbasın dialoguna aiddir, əsas hissədədir. Kimsə xoşbəxtliyi məhv etməyə çalışarsa, buna nail ola bilərmi? Bu da mətnin əsas hissəsində Şah Abbasın çəkməçini bir neçə dəfə sınağa çəkməsi ilə əlaqədardır. İnsanın ağlı olarsa, məğlub edilməz. Bu isə mətnin nəticə hissəsi ilə əlaqədardır. Şah Abbasa verdiyi cavabla çəkməçi ağlının gücü ilə qalib gəlmiş sayılır. Mətndə tanış olmayan sözlərin kontekstə uyğun izahı. Ev yiyəsi qapını açır, dərvişi qəbul edir. Dərviş sözünün bir neçə leksik mənası var, ancaq mətndəki konteksti fars mənşəli söz olub, dilənçi mənasındadır. Özüm çəkməçiyəm, gündə 2 qran pul qazanıram. Bu cümlədə qran sözü 2000 dinar mənasındadır, pul vahididir. Şah Abbas car çəkdirir, car elan etmə mənasındadır. Hansı aforizm mətnin ideyasına daha çox uyğundur? Sizə iki aforizm təqdim olunur. Birinci, Kellerin üzünü günəşə çevirən insan kölgə görməz. İkincisi isə Voltaire'in çalışmaq insanı üç bəladan, can sıxıntısı, pis vərdiş və yoxsulluqdan xilas edər aforizmidir. Əgər mətni diqqətlə oxudursa, əlbəttə ki, birinci aforizmin mətnin ideyasına uyğun olduğunun şahidi olacaqsınız. Mətində nöqtələrin yerinə yazılması daha uyğundur. Şahın xoşuna gəlir, çəkməçiyə çoxlu var dövlət bağışlayıb, deyir. Verilən variantlardan dördü də uyğun gələ bilər. Ancaq biz daha uyğun olanını mətnin məzmunundan çıxış edərək tapa bilərik. Onun zirəkliyi, hazır cavablığı, doğru olsa da daha dəqiq deyil, onun hazır cavablığı başını saxlamaq və keyfindən qalmamaq qabiliyyəti daha dolğun cavabdır, düzgün cavab B bəndidir. Cəldliyi başını saxlamaq qabiliyyəti doğru olsa da daha dəqiq deyil, onun zirəkliyi, yalanı doğru kimi təqdim etmək qabiliyyəti mətnin məzmununa görə düzgün deyil. Ona görə doğru cavab B bəndidir. Şah Abbas çəkməçinin keyfini pozmaqdan ötürü hansı tədbirləri görür? Mətni oxuyarkən siz Şah Abbasın çəkməçini bir neçə sınaqdan keçirdiyinin şahidi olacaqsınız. Bunlardan biri çəkməçi dükanlarının bağlanması, növbəti su paylanmağına qadağa qoyulması, üçüncüsü isə taxta qılıncla insanın boynunun vurulması əmridir. Mətndə fərqləndirilmiş cümlə nə məqsədlə işlədilə bilər? Kefçil olan adam üçün kef, dərd çəkən üçün isə dərd əski olmaz. İnsanı dərddən uzaq olmağa çağırır. Bu, doğru fikir deyil, çünki bu cümlə mətnin nəticə hissəsindəndir və biz bu qənaətə gələ bilmərik. İnsanı həyatdan zövq almağa çağırır, bu da nəticəmizlə səsləşmir. İnsanı optimist olmağa çağırır, bu doğru fikirdir. İnsanı həmişə keflə yaşamağa zövq edir, bu isə mətnin nəticəsi ilə uyğun fikir deyil. Ona görə doğru cavab insanı optimist olmağa çağırır. Mətnə əsasən sözlərin qarşılığını tapmağa çalışın. Optimist, bədbin, passiv və aktiv. Gördüyümüz kimi bu sözlər bir-birinin antonimləridir. Biz isə nöqtələrin yerinə onların sinonimlərini tapacağıq. Optimist, nikbin, pessimist, bədbin, passiv, qeyri-fəal, aktiv, fəal. Mətində çərçivəyə alınmış cümlədən hansı sözü çıxarsaq, düzgün olar.
Şah Abbas səhər sübdən xudahafizləşib sarayına gedir. Gördüyümüz kimi bu cümlədə səhər və sübdən sözlərinin ikisinin eyni zamanda işlənməsi doğru deyil. Ona görə səhər sözünün cümlədən çıxartsaq, cümləmiz daha düzgün olar. Şah Abbas sübdən xudahafizləşib sarayına gedir. Gəlin, Aristotelin və Henry Fordun aforizmləri ilə tanış olaq. Gənclərin yetişməsinə diqqət yetirin. Çünki ən kiçik etinasızlıq belə ölkənin gələcəyini məhv edər. Əgər gələcək haqqında düşünməsəniz, əsla bir gələcəyiniz olmaz. Verilmiş aforizmlərdə qrammatik tapşırıq olaraq mürəkkəb cümlənin hansı növünə aid olduğunu, cümlələri bağlayan vasitələri və baş və budaq cümlənin yerini müəyyənləşdirilmək tapşırılır. Əgər hər iki cümləyə diqqətlə baxsaq, bağlama vasitələrinə əsasən bu cümlələrin tabeli mürəkkəb cümlə olduğunu görəcəyik. Belə ki, birinci cümlədə bağlama vasitəsi kimi, çünki səbəb bağlayıcısından istifadə olunub, səbəb bağlayıcıları tabellik bağlayıcılardır və onlar yalnız tabeli mürəkkəb cümlənin tərəflərini bağlamağa xidmət edir. İkinci cümləmizdə isə əgər şərt bağlayıcısı və səsə şərt şəkilçisindən istifadə olunub ki, bu iki bağlama vasitəsi də tabeli mürəkkəb cümlənin tərəflərini bağlamağa xidmət edir. Deməli, hər iki cümlə mürəkkəb cümlə olaraq tabeli mürəkkəb cümlədir. Cümlələr hansı vasitələrlə bağlanmışdır? Birinci cümləmiz səbəb bağlayıcısı, ikinci cümləmiz isə həm şərt bağlayıcısı, həm də şərt şəkilçisi ilə bağlanmışdır. Baş və budaq cümlələrinin yerini müəyyən etmək üçün isə bağlanma vasitələrinin rolunu nəzərə almaq lazımdır. Belə ki, birinci cümlədə çünki bağlayıcısı işləndiyinə görə birinci tərəf baş, ikinci tərəf budaq cümlədir. İkinci cümləmizdə isə şərt bağlayıcısı və şərt şəkilçisi işləndiyinə görə birinci hissə budaq, ikinci hissə isə baş cümlədir. Və nəhayət sonda ev tapşırığı olaraq hər hansı bir şəxs əskərdirsə dayandığı postu, mühafizəçidirsə, cavabdeh olduğu məkanı tərk edərsə nə baş verər haqqında esse yazmağınız tələb olunur. Növbəti dərsimizdə tabeli mürəkkəb cümləni bağlayan vasitələr haqqında daha ətraflı məlumat alacaqsınız. Bugün biz sizinlə 9-cu sinif biologiya fənnindən ali sinir fəaliyyəti, şərtsiz reflekslər mövzusu üzrə məşğələni aparacaq. Siz əvvəldən, yəni aşağı siniflərdə refleksin nə olduğunu bilirsiniz. Və bilirsiniz ki, hər hansı bir qıcığa qarşı orqanizmlərdə cavab reaksiyası alınır. Biz bunu ibtidai heyvanlarda qıcıqlanma, ali heyvanlarda isə refleks adlandırmışıq. Və mövzunuzda siz dərsliyinizə baxanda görəcəksiniz ki, orada sizə müxtəlif hadisələr sadalanıb. Yəni, gözümüzə işıq düşürsə, gözümüzü qıyırıq. Əlimiz isti bir əşya toxunursa, əlimizi çəkirik. Və yaxud da qaranlıq otaqdan işıqlı bir otağa keçiriksə, yenə gözümüzü qıymağa başlayırıq. Bir səs eşitdikdə o səsi diqqətlə dinləyib ona qarşı hansı tərəfdən gəlir sualını elə bil ki, özümüzə veririk. Və bütün bunlara siz refleks demisiniz. Yəni, refleks anlayışı sizin üçün yeni bir anlayış deyil. Və refleksin keçdiyi yola refleks qövsü demisiniz. Və bu, yəni, sizin aşağı siniflərdən bildiklərinizdir. Və refleksin keçdiyi yolunda 5 hissədən ibarət olduğunu, yəni refleks qövsü ibarətdir, reseptordan, duyğu yolundan, mərkəzi sinir sisteminin müəyyən hissəsindən, hərəki yoldan və ona qarşı cavab reaksiyası verən işçi orqandan. Və bunları biz bilirik. Amma hal-hazırda bəs biz daha nəyi öyrənmək istəyirik? Görəsən, bu ali sinir fəaliyyəti nədir? Ali sinir fəaliyyəti bizim gündəlik həyatda mərkəzi sinir sistemimizin beyin qabığı və eyni zamanda qabıqaltı nüvələr vasitəsilə tənzimlənən bizim bir növ ikisinin əlaqəsini təmin edən bir məcmua deyilir. Ali sinir fəaliyyətini öyrənmək üçün əvvəlcə Sechenovun işləri ilə tanış oluruq və aydın olur ki, Sechenov
Baş beynin refleksləri adlı əsərində reflekslər haqqında öz mülahizələrini irəli sürüb. Və o müəyyən eləyib ki, refleks 3 hissədən ibarətdir. Yəni Sechenova görə refleksin biz 3 hissəsini, yəni refleksin 3 hissədən ibarət olduğunu deyib ki, bu necə baş verir? Birinci bizim duyğu orqanlarımızda əmələ gələn oyanmalardır. Yəni duyğu orqanlarımızda oyanma. İkinci, həmin oyanma gedir mərkəzi sinir sisteminə və mərkəzi sinir sistemində deyək ki, baş beyində bu analiz olunur. Yəni mərkəzi sinir sistemində baş verən oyanma və tormozlanma. Bu, bunun ikinci hissəsidir. Üçüncü hissədə isə bizim davranışımızdır. Yəni, bunu sadə dildə necə izah eləyə bilərik? Kimsə bizə bir söz dedi. O sözü mənim qulağım eşitdi. Yəni, burada bu oyandı. Duyğu orqanımda reseptor oyandı. Və həmin sözü mən beynimdə analiz eləyirəm. O mənə nə dedi? Bu zaman o sözə qarşı mənim hisslərim yaranır, təsəvvürlərim yaranır. Bu, bunun ikinci hissəsidir. Sonra isə mən o sözə qarşı cavab reaksiyası verirəm. Ya hisslənirəm, ya qəzəblənirəm, ya sevinirəm, gülürəm. Deməli, bu bizim üçüncü hissəmizdir. Sechenov bunu verib, amma sonradan Sechenovun işlərini Pavlov davam elətdirib. Pavlova görə bölgüdə reflekslər bölünür iki yerə. Birincisi, şərtsiz reflekslər. İkincisi, şərti reflekslər. Bu gün biz sizinlə ilk növbədə şərtsiz reflekslər anlayışını birlikdə öyrənmək istəyirik. Görəsən, şərtsiz refleks deyəndə nə başa düşülür? Və biz şərtsiz refleksləri görəsən, bölgüsü varmı? Bəli, Pavlov şərtsiz reflekslərin özünü bölüb 4 yerə. Yəni, Pavlov şərtsiz refleksləri böləndə belə bir təsnifat verib. Birincisi, qida refleksləri. İkincisi, müdafiə refleksləri. Üçüncüsü, cinsiyyət refleksləri. Dördüncüsü, səmt refleksləri. Gəlin indi görək bizim bu saydığımız reflekslər hansılardır? Birinci, qida refleksləri. Qida refleksləri zamanı bizim uşağın əmməsi, çeynəmə, udma, həzm vəzlərinin şira ifraz eləməsi, asqırmaq, öskürmək, bütün bunların hamısına biz qida refleksi deyə bilmərik ki? Yox, deməli bizim çeynəməmiz, udmamız, həzm şirələrinin ifrazını mən götürə bilərəm qida refleksi. İkinci, müdafiə refleksləridir. Adını mən çəkdiyim asqırma, öskürmə və yaxud da ağzımıza hər hansı bir yad cismin düşərkən onu təcili olaraq tüpürməmiz gedir müdafiə reflekslərinə. Və yaxud da əlim isti bir əşyaya dəydi, çəkdim, bu müdafiə refleksidir. Cinsiyyət refleksləri, bu çoxalmaya xidmət eləyir. Yəni, çoxalma prosesi baş verəndə burada yaranan reflekslər cinsiyyət refleksləridir. Səmt refleksləri, hər hansı bir yeni qıcığa qarşı səmt refleksi yaranır. Xüsusən görmə və eşitməyə. Adətən buna deyirlər ki, səmt refleksi bu nədir sualına cavab verir. Yəni, daha doğrusu bu nədir sualı yaranır və orqanizm buna qarşı bir cavab reaksiyası verir. Məsələn, biz gedirik təsadüfən,
Qarşımızda böyük bir, baxırıq ki, işıqlı bir yer çıxdı. O dəqiqə məndə belə bir sual yaranır. Bu nədir? Deməli, bu hansı refleksi olur? Səmt refleksi. Və yaxud da bir böyük partlayış səzi eşidirəm. Bu nədir sualı məndə yaranır? Bu olur səmt refleksləri. Onda Pavlov bu refleksləri verir və sonradan müəyyənləşdirir ki, bu reflekslərin xarakterik xüsusiyyətləri nədir? Yəni, bu reflekslərin xarakterik xüsusiyyətləri nədir? Onda gəlin biz şərtsiz reflekslərin xarakterik xüsusiyyətlərini verək. Yəni, növbəti dərsimizdə biz şərti refleksləri keçəndə bunu yadınızda yaxşı saxlayırsınız ki, orada biz onlarla onun müqayisəsini verək və müəyyən olunub ki, şərtsiz reflekslər, yəni bu sadaladığımız şərtsiz reflekslərimizin xarakterik xüsusiyyətləri nədir? Yəni biz o şərtsiz reflekslərdə nə görürük? Onlar şərti refleksdən necə fərqlənir? Bilməsək də hələ şərti refleks nədir, amma mən bunun xarakterik xüsusiyyətlərini yazıram ki, biz bilək ki, gələcəkdə onu necə fərqləndirəcəyik. Deməli, birinci deyirik, şərtsiz reflekslər anadan gəlmədir. Yəni, uşaq dünyaya gələndə heç kəs ona əmməyi öyrətmir. Deməli, bu anadan gəlmə olur. İkincisi, şərtsiz reflekslərimiz növün bütün fərdləri üçün eynidir. Artıq siz növ nə olduğunu bilirsiniz və növün bütün fərdləri üçün eynidir. Yəni, nə qədər növdə fərd varsa, hamısı insan, hamı əmə bilir, hamı çeynəyə bilir. Yəni, növün bütün fərdləri üçün eynidir. Üçüncüsü, irsən nəsildən nəslə ötürülür. Yəni, bunun xarakteri xüsusiyyəti, İrsən nəsildən və təbii ki, bu daimi xarakteri daşıyır. Yəni, insan doğulandan ölənə qədər həmin reflekslər bir problem baş verməsə, təbii ki, bu ölənə qədər qalandı. Və reflekslərin, şərtsiz reflekslərin yaranmasında nə iştirak eləyir? Beynin hansı hissəsi, sinir sisteminin hansı hissəsi iştirak eləyir deyəndə, onu da qeyd eləyə bilərəm ki, bu reflekslərin yaranmasında əsasən iştirak eləyir onurğa beyni, beyin kötüyü və bir də orada, deməli, onurğa beynin içərisində boz maddə var bilirsiniz, beyin kötüyündə boz maddə var bilirsiniz. Bir də ki, orada qabıqaltı nüvələrdə olan boz maddəni də bura qeyd eləmək olar. Boz maddəni qeyd eləmək olar. Bu deməli sinir sistemində, yəni görürük ki, beyin qabığı tələb olunmur. Sadəcə olaraq, amma bunlar tələb olunur. Bu bizim şərtsiz reflekslərin yaranması üçün əsas göstəricilərdir. Və beləliklə biz bugünkü dərsimizdə şərtsiz reflekslərin təsnifatını, nə olduğunu və eyni zamanda onun xarakterik xüsusiyyətlərini müzakirə elədik. Siz mövzunuzda, yəni dərsliyinizdə olan axırıncı, yəni səhifədə tapşırıqlara baxa bilərsiniz və bu tapşırıqlarda birinci tapşırığı, ikincini də, yəni siz indi boşsunuz, vaxtınız çoxdur, evdə özünüz onları, dərsinizi möhkəmləndirmək üçün, nə öyrəndiyi bilmək üçün onları sizə ev tapşırığı kimi verirəm ki, bunlara baxarsınız. Sağ olun uşaqlar. İnşallah gələn dərslərimizdə görüşərik. Azər Əliyev, 6 nömrəli məktəbin kimya müəllimi. Bugün mən sizə 9-cu sinifdə tədris olunan karbon yarım qrup elementləri, karbon və onun birləşmələri haqqında məlumat verəcəm. Bildiyimiz kimi, karbon yarım qrup elementləri dövr sistemin 4-cü qrupunun əsas yarım qrup elementləridir. Bu yarım qrupa karbon, silisium, germanium, qalay və qurğuşun elementləri aiddir. Dövr sistemdə əsas yarım qruplar üzrə yuxarıdan aşağıya doğru getdikcə atom radiusu artdığına görə atomların elektron vermək qabiliyyəti asanlaşır. Ona görə də bu atomların reduksedicilik xassələri artacaq. Karbon və silisium qeyri-metal,
germanium qalay quruğuşunu isə metaldır. Yəni, əsas yarım qruplarda yuxarıdan aşağı doğru getdikcə, metallıq xassəsi artıb, qeyri-metallıq xassəsi azalacaq. Biz bugün karbon haqqında məlumat verəcəyik. Karbon dövri sistem cədvəlində sıra nömrəsi 6-dır. Qısa elektron formulu 2S2, 2P2 şəkilindədir. Qısa qrafiki elektron formulu isə bu şəkildə olacaq. Biz diqqət edib görürük ki, karbonun xarici elektron təbəqəsində 2 tək elektron var. Amma karbon birləşmələrdə 2 valentli ola bilmir. Kimyəvi rabitə mövzusundan bizə tanışdır ki, karbonun dəm qazı molekulunun əmələ gəlməsində 2 tək elektronu və bir boş orbitalı iştirak edir və karbon atomu 3 valentli olur. Dəm qazının quruluş formulu bu formada yazılır. Və biz buradan görürük ki, həm karbon, həm də oksigen dəm qazı molekulunda 3 valentlidir. Oksidləşmə dərəcəsinə gələndə oksigenin oksidləşmə dərəcəsi -2, karbonun isə -2 olur. Karbonun digər birləşmələrdə göstərdiyi valentliyi isə 4 valentli olur. Onun 4 valentli birləşməsinin əmələ gəlməsi üçün həyəcanlanma baş verir. S orbitalındakı cüt elektronlardan biri boş orbitala keçərək 2S1 və 2P3 şəklində olur. Baxıb görürük ki, karbonun xarici elektron təbəqəsində həyəcanlanandan sonra 4 tək elektron var. Karbon birləşmələrdə 4 tək elektron hesabına 4 valentli olur. Oktet qaydasına əsasən karbon 4 elektron alaraq minimum oksidləşmə dərəcəsi -4 olur və xarici elektron təbəqəsindəki 4 tək elektron hamısını verərək maksimum oksidləşmə dərəcəsi -4 olur. Deməli, karbon atomunun birləşmələrdə göstərdiyi oksidləşmə dərəcəsi minimum oksidləşmə dərəcəsi -4, maksimum oksidləşmə dərəcəsi isə -4 olacaq. İndi isə karbonun allotropik şəkil dəyişmələri haqqında məlumat verək. Karbonun 4 allotropik şəkil dəyişməsi var. Almaz, grafit, karbin və füllerin. Bunlardan almaz və grafit təbiətdə sərbəst halda rast gəlinibdir. Almaz təbiətdə rast gəlinən ən bərk mineraldır. Şəffafdır, parıltılıdır, elektrik cəriyanını keçirtmir. Almazın möhkəm olmasının səbəbi onun kristal qəfəsinin quruluşu ilə bağlıdır. Kristal qəfəsinin düyün nöqtələrində bir-biri ilə eyni məsafədə yerləşmiş qeyri-polyar kovalent rabitələrlə bağlı olan karbon atomları var. Bunun hesabına almazın kristal qəfəsinin düzgün tetraedrik quruluş olur və almaz ən bərk mineral hesab olunur. Almaz onun bu bərklik xassəsindən istifadə edərək cilalama işlərində və torpaq qazan baltaların ucluqlarının hazırlanmasında deməli almazdan istifadə olunur. Almazda karbon atomunun hibrid vəziyyəti SP2 hibridləşmə halındadır və elektrik cəriyanını keçirtmir. Amma digər allotropik şəkil dəyişmə olan grafit metal parıltılıdır, boz rənglidir. Almazdan fərqli olaraq elektrik cəriyanını keçirdir. Amma həm də almazdan fərqli olaraq yumşaqdır və onun yumşaq olmasının səbəbi isə onun yenə kristal qəfəsinin quruluşu ilə bağlıdır ki, grafit laylı quruluşa malikdir və bu laylar arası məsafə nisbətən böyük olduğuna görə grafitə yumşaqlıq verir və biz grafitin bu yumşaqlığından istifadə edərək karandaşların uç hissəsinin hazırlanmasında grafitdən istifadə olunur və biz həmin grafiti kağıza sürtdükdə laylar arası məsafənin böyük olmasına əsasən o laylar asanlıqla qırılır və kağız üzərində iz buraxır. Grafit həm də elektrik cəriyanını yaxşı keçirir. Onun elektrik cəriyanı keçirtməsindən istifadə edərək elektrodların hazırlanmasında, nüvə reaksiyalarında neytron uduzu kimi deməli istifadə olunur. Eyni zamanda üzvü maddələrin hava daxil olmadan parçalanmasından tərkibində karbon olan ağac kömürü, duda və koks əmələ gəlir ki, bu da kimya sənayesinin qiymətli xammalıdır. Ağac kömürünü daxilindəki məsamələri toz hissəciklərindən təmizlədikdən sonra aktivləşdirilmiş kömür alınır. Aktivləşdirilmiş kömür adsorpsiya və desorpsiya xassəsindən malikdir. Çünki onun tərkibində məsamələr var. Həmin o məsamələrin hesabına aktivləşdirilmiş kömür qazları və həll olmuş maddələri uda bilir. Və onun bu xassəsini istifadə edərək ondan əleyhi qazlarda zəhərli qazların udulmasında istifadə olunur. Eyni zamanda tibdə
karbolen həbləri şəklində istifadə olunur ki, həmin karbolen həbləri də insan bədənində olan zərərli maddələri xaric etmək üçün istifadə olunur. Adsorpsiya adi şəraitdə gedir, amma desorpsiyanın baş verməsi üçün isə deməli, həmin o aktivləşmiş kömür qızdırılmalıdır və udulmuş qazlar bunun hesabına kömürün tərkibindən çıxacaq. Karbonat təbiətdə həm sərbəst, həm də birləşmələr halında rast gəlinir. Karbonun sərbəst halına almaz və qrafit şəklində, birləşmələrinə isə əhəng daşı, təbaşir, mərmərin əsas tərkib hissəsi olan kalsium karbonat, magnezit mineralı, magnezium karbonat, dolomit mineralı, kalsium karbonat, vurulsun, magnezium karbonat, siderit mineralı, dəmir, 2 karbonat şəklində rast gəlinir. Bunlar karbonun təbiətdə rast gəlindiyi təbii birləşmələrdir. İndi isə karbonun kimyəvi xassələri haqqında məlumat verək. Karbon adi şəraitdə passivdir. Onun reaksiyaya girməsi üçün qızdırmaq lazımdır. Xlor, brom, yodla ümumiyyətlə reaksiyaya girmir. Əsasən reaksiyalarda reduksiyacı xassə göstərir. Onun reduksiyacı xassə göstərdiyi reaksiyalar karbonun florla reaksiyasıdır ki, S flor 4 maddəsi əmələ gəlir. Karbon 0-dan müsbət 4 oksidləşmə dərəcəsində keçir, reduksiyacıdır. Karbonun oksigenlə reaksiyası proses temperatur iştirakında gedir. Oksigen azlığı şəraitində yanmadan dəm qaz əmələ gəlir. 0-dan müsbət 2 oksidləşmə dərəcəsində keçir. Tam yanmasından isə karbon qaz əmələ gəlir. Karbonun 0-dan müsbət 4 oksidləşmə dərəcəsində keçir. Eyni zamanda karbonun kükürtlə reaksiyası karbon disulfid maddəsi əmələ gəlir. 0-dan müsbət 4 oksidləşmə dərəcəsində keçir. Karbon həmçinin metal oksidlərindən metalları reduksiya edir. Sıfırdan müsbət 2 oksidləşmə dərəcəsində keçir, reduksiyacı xassə göstərir. Karbon reaksiyalarda həmçinin oksidləşdirici xassə də göstərir. Karbonun oksidləşdirici xassə göstərdiyi reaksiyalar onun hidrogenlə reaksiyasıdır. CH4 əmələ gəlir. Sıfırdan mənfi 4 oksidləşmə dərəcəsində keçir. Eyni zamanda karbonun metallarla reaksiyasında da karbon oksidləşdirici xassə göstərir. Karbon üzərinə alüminium gəldikdə alüminium karbit əmələ gəlir. Karbon 0-dan mənfi 4 oksidləşmə dərəcəsində keçir. Karbonun kalsiumlə reaksiyasından da oksidləşdirici xassə göstərir. Karbon 0-dan mənfi 1 oksidləşmə dərəcəsində keçir. Bunlar karbonun deməli kimyəvi xassələri idi. İndi isə karbonun oksidləri haqqında məlumat verək. Karbonun 2 oksidi var. CO, dəm qazı, karbon monoksid və ya karbon 2 oksid kimi adlandıra bilərik. CO-da karbonun valenti 3, oksidləşmə dərəcəsi müsbət 2, oksigenin oksidləşmə dərəcəsi isə mənfi 2-dir. Digər oksidi isə karbon qazıdır. Karbon dioksid və ya karbon 4 oksid şəklində adlandırılır. Görürük ki, karbon atomu karbon qazında 4 valentlidir. SP hibridləşmə halındadır və valent bucağı 180 dərəcədir. Dəm qazının fiziki xassələrinə gəldikdə rəngsiz, iysiz, zəhərli qazdır. Havadan bir qədər yüngüldür, suda pisəll olur, aktivləşdirilmiş kömür tərəfindən udulmur. Dəm qazı ilə insan zəhərləndikdə qanımızın tərkibində olan hemoqlobinlə birləşir və insanın tənəffüs etdiyi oksigenin toxumalara çatdırılmasının qarşısını alır. Ona görə də bu insanın ölümü ilə nəticələnə bilər. Yəni, ilkin tibbi yardım kimi dəm qazı ilə zəhərlənmiş insanı təmiz havaya çıxartmaq lazımdır. Karbon qazına gələndə isə karbon qazı rəngsiz, iysiz, havadan bir qədər ağır qazdır. Karbon qazı, maye karbon qazı buxarlandıqda küllü miqdarda istilik udulur və bu istiliyin udulması hesabına onun buxarlanmamış digər hissəsi bərk kütləyə, quru buza çevrilir. Quru buz sürətli sublimasiya edərək ətraf mühiti soyudur və bunun hesabına ondan soyuducu qurğularda istifadə edilir və asan xarab olan qida məhsullarının saxlanması məqsədi ilə quru buzdan istifadə edilir. Bugün mən sizə karbon yarım qrup elementləri, karbon haqqında və onun birləşmələri haqqında məlumat verdim.
Mövzunu dinledikten sonra mövzunun sonundaki tapşırıqları həll etməyi unutmayın. Bugünkü dərsimiz 9-cu sinif bərabərsizlərin intervallar üsulu ilə həll olacaqdır. Bəzi bərabərsizlər var ki, onun interval üsulu həlli qaydası belədir. Bərabərsizlər uyğun tənliyi həll edib köklərini tapmaq. Gəlin elə verilən bərabərsizliyi uyğun tənliyi həll edək. X kvadratı bərabərdir 5x minus 4. X kvadratı minus 5x plus 4 bərabər 0-a. V termin kömək ilə və ya başqa üsullara bu tənliyin köklərindən biri 1-dir, digər isə 4. İkinci addımımız nədir uşaqlar? Yeri gəlmişkən bu nöqtələr sərhəd nöqtələri adlandırılır. Bu nöqtələri bundan sonra biz sərhəd nöqtələri adlandıracaq. İkincisi, ədəd oxu üzərində tənliyin köklərini qeyd etmək lazımdır. Bu birinci addımızdır. İkinci addımız ədəd oxu üzərində tənliyin köklərini qeyd etmək lazımdır. 1 və 4. Təbii ki, uşaqlar, ədəd oxu üzərində tənliyin kökləri qeyd edilən kimi bu sərhəd nöqtələri ədəd oxunu 3 dənə intervala böləcəkdir. Üçüncü addımız nədir uşaqlar? Sərhəd nöqtələrinin əmələ gətirdiyi intervallardan bir sınaq nöqtəsi götürüb, o nöqtənin verilən bərabərsizliyi ödəyib ödəmədiyini təyin etmək lazımdır. Məsələn, uşaqlar, buradan bir nöqtə götürürəm, 4 müsbət sonsuzluq arasından bir nöqtə götürürəm. Verilən bərabərsizliyə uyğun funksiyamız x kvadratı minus 5x plus 4-dür. Məsələn, buradan bir 5 götürsəm uşaqlar, 5 ədədi funksiyanın qiymətini nə edir? Müsbət edir. Başqa sözlə, bu müsbət aralıq olacaq. 1-4 intervalında funksiyanın qiyməti, məsələn, 3 götürsəm burada, funksiyanın qiymətini hesablasam, mənfi olacaq. Mənfi sonsuzluq bir intervalında isə funksiyanın qiyməti müsbət olacaq. Başqa sözlə, bu aralıqlarda ödənmir, bu aralıqda isə ödənilir. Niyə? Çünki bizə kiçik işarəsi lazımdır. Bu bərabərsizlə bu funksiyaya uyğun ədədlər bu funksiyaya uyğun ədədlərdən kiçik olmalıdır. Ümumiyyətlə, başqa sözlə bu bərabərsizin həlli x daxildir 1-4 intervalı olacaqdır. İkinci qaydamız fx bərabərdir a vuraq x minus x1 x minus x2 və nəhayət x minus xn funksiyası 0-dan böyük və ya 0-dan kiçik böyük bərabər, kiçik bərabər olduqda bu tipli bərabərsizlər intervallar üsulu adlanan üsulun köməklə həll edirlər. Bəs necə edirlər? Hər bir bərabərsiz sıfıra çevirən x-lar tapılır və bu x-lar ədəd oxu üzərində kiçikdən böyüyə doğru qeyd olunur. Bunu sıfıra bərabər edən nöqtəmiz x bərabər x1-dir, bunu sıfıra bərabər edən nöqtəmiz x bərabər x2-dir, bunu sıfıra bərabər edən nöqtəmiz x bərabər xn-dir. Bu nöqtələr ədəd oxu üzərində qeyd edəcək. Təbii ki, ədəd oxu üzərində qeyd edən kimi o sərhəd nöqtələri yeni bir ədədi aralıqlar əmələ gətirəcək, aralıqlar, intervallar əmələ gətirəcək. Hər bir intervaldan bir sınaq nöqtəsi götürüb, hər bir sınaq intervalından bir sınaq nöqtəsi götürüb, bax, bu funksiyanın işarəsini təyin etmək lazımdır. O zaman gəlin elə nümunələrlə göstərək. Məsələn, x minus 3, vuraq x minus 5, vuraq x plus 2, kiçidir 0 bərabərsini həll edək. Hər bir mötərizəni, hər bir vurğu sıfıra çevirən x-lar tapılır. Hər bir vurğu sıfıra çevirən x-lar tapılır. Onlar ədəd oxu üzərində qeyd edilir. Hər bir aralıqdan bir nöqtə götürüb, soldakı funksiyanın işarəsini təyin edəcək uşaqlar. 5 müsbət sonsuzluq arasında bir nöqtə 6 götürsəm, bu funksiyanın işarəsini təyin etsəm, yəni bax, burada 6 yazsam yerinə, burada da 6 yazacağım, burada da 6 yazacağım, aldığımız funksiyanın işarəsi müsbət olacaq. 3-5 intervalından bir nöqtə 4 götürsəm, bu müsbət edir. Bu aralıq, bu vuruq mənfi edir, bu aralıq, bu vuruq təzdən müsbət edir. Başqa sözlə, bu 3 vuruğun əmələ gətirdiyi işarə mənfi olur. Yenə eyni qaydada bir nöqtə götürüb funksiyanın işarəsini təyin etsəm, bu müsbət edəcək, yenə bu mənfi edəcək. Bizdən nə istəyir? Bizdən isə sıfırdan kiçik olmasını istəyir. Sıfırdan kiçik olan aralıqlar, yəni mənfi işarə aralıqlar, mənfi sonsuzluq mənfi 2, birləşmə 3-5 aralıqlarında olacaqdır. Gəlin, buna aid nümunələrimizi çoxaldıq. Ola bilsin ki, bizə olan verilən aralıqlardan, vuruqlardan biri 3 minus x şəklində olsun. Əgər vuruqlardan biri və ya bir neçəsi x ikinci toplanan, ədəd birinci, sabit vuruq birinci toplandırsa,
Dərhal bunun yerini dəyişək. Bunun yerini dəyişək qarşıya mənfi ataq. Mənfi x minus 3, x minus 5, x minus 4, kiçikdir 0-dan. Və mənfi işarəsini bərabərsindən kənar edək. Təbii ki, mənfiyə bölək. Başqa sözdə bərabərsinin işarəsi dəyişəcək. X minus 3, x minus 5, x minus 4, böyükdür 0-dan. Hər bir vurğu sıfıra çevirən ədədlər tapmaq lazımdır. Və onlar ədəd oxu üzərində qeyd etmək lazımdır. Bu zaman qeyd etmək lazımdır ki, uşaqlar, əgər hər bir vuruqda, hər bir vuruqda x birinci toplanandırsa, ta bundan sonra sınaq nöqtəsi götürüb funksiyanın işarəsini təyin etməyə ehtiyac yoxdur. Hər zaman və hər zaman müsbət işarəsindən başlamaq lazımdır. Nə zaman? Əgər hər bir vuruqda x-in işarəsi birinci yerdədirsə, x toplananı birinci yerdədirsə. Sonra burada növbələşmə baş verir işarələrdə müsbət, mənfi, müsbət və mənfi. Bizdən soruşulan artıq diqqət etmək lazımdır. Kiçik 0 bu bərabərsinin həlli soruşulmur. Artıq bu bərabərsinin həlli soruşulur. Yəni mən böyük işarəli aralıqlar tapmalıyam. Müsbət işarəli aralıqlar. Cavabımız nə olacaq? 3 4 birləşmə 5 müsbət soruşulur. Nümunələri çoxaltmaq lazımdır bu mövzuda. Nümunə 3. Hörmətli şagirdlər, ola bilər ki, bizə verilən vuruqlardan hər hansı biri ya müsbət ədəd, ya da ki, dəyişənin bütün qiymətlərində müsbət qiymətlər alan vuruqlar olsun. Bu zaman həmən vuruğu bərabərsindən kənarlaşdırmaq lazımdır. X kvadratı plus 5, vuraq x minus 3, x kvadratı minus 16, kiçik bərabərdir 0-dan. Diqqətlə baxsam, bizə bərabərsiz sol tərəfindəki vuruqlardan biri x-in bütün qiymətlərində həmişə müsbət qiymətlər alan vuruqdur. X kvadrat plus 5 vuruğu həmişə müsbət olduğundan bunu bərabərsizdən biz uzaqlaşdıra bilərik. Uzaqlaşdırdıq, yəni başqasıyla kənarlaşdıraq. X minus 3. Diqqət etmək lazımdır ki, digər vuruqlarda dəyişənin, yəni x-in dərəcəsi, ola bilər, y-də ola bilər, dəyişənin dərəcəsi mütləq 1 olsun. X kvadrat minus 16-ın biz vuruqları ayıra bilərik. X minus 4, x plus 4, kiçik bərabərdir 0-dan. Yenə əvvəlki qaydamızı tətbiq edəsək. Diqqət etmək lazım. Burada kiçik bərabərdirsə, bərabərlik varsa bunları biz qara nöqtəni eləyəcək. Və x-lar qarşıdadırsa, birinci toplanandırsa, həmişə sağda müsbət işarəsindən başlayacaq. Müsbət, mənfi, müsbət, mənfi. Bizə kiçik bərabər olan aralıq lazımdır, mənfi işarələr lazımdır, mənfi və sıfır işarələr. Mənfi sonsuzluq, mənfi 4, qapalı interval, qapalı birləşmə 3, 4. Növbəti qaydamız ola bilər ki, vuruqlardan hər hansı biri tamamilə müsbət və ya tamamilə mənfi yox, sıfır və müsbət, yəni mənfi olmayan və ya yəni müsbət olmayan vuruqlar olsun. Məsələn, x minus 2-nin kvadratı, x minus 5, x plus 3, kiçikdir 0-dan. Gəlin buna aid başqa bir nümunə yazaq və paralel şəkildə izah edək. X minus 3-ün kvadratı, x minus 9, kiçik bərabərdir 0-dan. Diqqətlə baxsam, uşaqlar, bizim vuruqlarımızdan biri, məsələn, x minus 2 vuruğu, bilirsiniz ki, x minus 2 vuruğu necə vuruqdur? 0 və müsbət qiymətlər alan vuruqdur. Bu bir misalımızda da x minus 3 vuruğu da 0 və müsbət qiymətlər alan vuruqdur. Əgər bərabərsiniz sol tərəfinə 0 və müsbət qiymətlər alan vuruqlar daxildirsə, yenə əvvəlki qaydanın, birinci qaydamızı tətbiq eləyəcək, amma nəzərə almaq lazımdır ki, bu vuruğu sıfıra çevirən ədədin sağında və solundakı intervalda işarə növbələşməyəcək. Yəni, sağı müsbətdirsə, o zaman sol da müsbət olacaq. Eyni qayda sağı mənfidirsə, sol da mənfi olacaq. Gəlin, baxaqın. Yenə qaydamızı tətbiq edirik. Hər bir vuruğu sıfıra çevirən ədədlər tapılır. Hər bir vuruğu sıfıra çevirən ədədlər tapılır. Və onlar ədəd oxu üzərində qeyd edilir. Ədəd oxu üzərində qeyd edilir. X hər vuruqda X birinci toplanan olduğuna görə yenə sağ intervaldan müsbət işarəsindən başlayıram. Müsbət. Diqqət edilməli bir məqam ondadır ki,
2'nin üzərində 2 cüt dərəcədən daxildir. X müz 2 vurğu cüt dərəcədən daxildir. 2'nin sağında və solunda işarə növbələşməyəcək. Müsbət, sonra mənfi. 2'nin sağı mənfi olduğuna görə sol da mənfi olacaq. Və bundan sonra işarə nədir? Növbələşə bilər. Müsbət. Bizə hansı işarələr lazımdır? Mənfi işarələr lazımdır. O zaman cavabımız olacaq. Mənfi 3, 2, birləşmə 2, 5. Eyni qaydaya keçək bu birisi misala. Yenə hər bu vuruq cüt dərəcədən daxildir. Cüt dərəcədən daxildir. X müs 3-ün kvadratı. Yenə başqa sözlə bunun, bu ədədin, 3 ədədin sağında və solunda işarə dəyişməyəcək. Hər bir vuruğu sıfıra çevirən ədədlər tapa və ədəd 9 üzərində qeyd edək. Diqqət etmək lazımdır ki, burada kiçik bərabərdir. Yəni, bunlar qara nöqtələr olacaq artıq. X-lar hər mötərzədə birinci vurğu olduğuna görə, yenə sağdan müsbətlə başlayıram. Müsbət, mənfi, müsbət. Diqqət etmək lazımdır ki, 3, X müs 3 vurğu cüt dərəcədən daxil olduğuna görə, 3-ün sağı müsbətsə, solda nə olmalıdır? Müsbət olmalıdır. Bizə hansı aralıq lazımdır uşaqlar? Sıfırdan kiçik bərabər olan aralıqlar, yəni müsbət olmayan aralıqlar. Müsbət olmayan aralıqlar 7-9, yəni mənfi aralıqlar 7 və 9-dur. 7-9 qapalı interval. Amma biz burada biraz diqqətli olmalıyıq. X bərabər 3 nöqtəsi, diqqətlə baxsam, X bərabər 3 nöqtəsi verilən bərabərsizliyi ödəyir. Amma buna baxın, bu bir misalımızda X bərabər 2 ədədi bu bərabərsizliyi ödəmirdi. Amma x bərabər 3 ədədi bərabərsizliyinizi ödəyir, amma aldığımız intervalda o 3 ədədi yoxdur. O zaman çoxluq kimi bu 3 ədədini cavabımıza daxil etmək lazımdır. Bu mövzuya aid nümunələr çoxdur. Ola bilər ki, bizə daxil olan vuruqlar daha yüksək cüt dərəcədən və daha yüksək tək dərəcədən daxil olsun. Məsələn, x minus 5 üstündə 11, x minus 7 üstündə 4, x plus 3 üstündə 6 və x kvadratı minus 25. Kiçikdir sıfır bərabərsini həll edək. Diqqətlə baxsam, hər mötərzədə, hər bir vuruqda demək olar ki, bizim çətinliyimiz ola bilər. Gəlin yadınıza salaq ki, x minus 5-in kvadratı ilə x minus 5 üstündə 8-in işarələri eynidir. Yəni, mən burada x minus 7 üstü 4-ü, x minus 7-nin kvadratı ilə əvəz eləsəm, mənim bərabərsinin işarəsində heç bir problem yaranmaz. Dəyişməyəcək. Eyni qaydalı x plus 3 üstü 6-nı, x plus 3 üstündə 2 ilə əvəz eləsəm, cüt dərəcələri, yüksək cüt dərəcələri, ən kiçik cüt ədəd, natural ədəd 2 ilə əvəz elədim. Yenə yadınıza salaq ki, x minus 5 üstündə 1-in işarəsi ilə x minus 5 üstündə 13-ün işarəsi eynidir. Yəni, bu müsbət isə bu da müsbət ədəddir. Bu mənfi ədəd isə bu da mənfi ədəddir. Başqa sözlə bizim gözümüz qorxmasın deyə, x minus 5 üstündə 11 ədədini biz x minus 5 üstündə 1 ədədini əvəz edə bilərəm. Tam, mən bu 1-i yazmayacağım burada, bura. Danışdıq ki, hər bir mötərzədə vuruqlar x-in dərəcəsi, dəyişənin dərəcəsi 1 olmalıdır. Bunun vuruqlarını ayıraq x minus 5, x plus 5. Kiçik nədən? Sıfırdan. Diqqətlə baxmaq lazımdır ki, 2 dənə vurğumuz var ki, dərəcə cüt dərəcədəndir. Yəni, bunu sıfıra çevirən ədədlərin sağında və solunda işarə sabit qalmalıdır. X minus 5, x minus 5 burada 2 dənədir. O zaman vurğu 2 dənədir. O zaman bunun da x minus 5-in kvadratı, x minus 7-nin kvadratı, x plus 3-ün kvadratı, bura x plus 5, kiçik 0 kimi də yaza bilərik. Başqa sözlə, həm 5-in, həm 7-in, həm də mənfi üçün sağında və solunda işarələr növbələşməyəcək. Ədədlərimizi təzələyəcək. 5, sərət nöqtələrimizdir bunlar. Mənfi 3 və mənfi 5. Ədəd 9 üzərində qeyd eləsəm, 4 dənə sərət nöqtəm var. Ən kiçikdən ən böyüyə doğru yazıram. Uşaqlar, başlayıram. X-lar hər bir vuruqda birinci vuruq oldu, birinci toplanın olduğuna görə sağdan müsbətlə başlayacağım. Diqqət etmək lazımdır. X müs 7 ədədinin dərəcəsi cütdür. O zaman sağı müsbətsə solu da müsbət olmalıdır. Keçirəm 5-ə. 5-ə baxın. 5-in sağı bura cüt dərəcədən daxil deyə 5-in sağı müsbətsə solu da müsbətdir. Keçirəm mənfi 3-ə. Mənfi 3-də də eyni qaydla sağı müsbətsə solu da müsbətdir. Və artıq burada növbələşmə başlayır. Çünki mənfi 5-in üzərinə dərəcə cüt dərəcədən daxil edilmir. Uşaq, bizə kiçikdir olan aralıq lazımdır.
Kiçik olan, yəni mənfi olan aralıq deməkdir, o da bir dənə intervalımızda var. Canımız nə olacaq? Mənfi sonsuzluq, mənfi 5. Sonuncu nümunəmiz rasional kəsirlə olan bərabərliklərin həllidir. Məsələn, x minus 3 bölək, x minus 7 kiçikdir 0. Və ya x kvadratı minus 5x plus 6 bölək, x plus 4 böyük bərabər 0. Bu tipli bərabərliklər necə əldə etmək lazımdır? Məlumdur ki, uşaqlar, fx bölək jx kiçikdir 0-ın işarəsi ilə fx vuraq jx kiçik 0-ın işarəsi eyni işarədir. İşarə cəhətdən eynidir. Eyni qaydalı uşaqlar, yəni başqa sözlə demək istədiyim odur ki, biz kəsr şəklində olan belə bu tipli rasional bərabərliklər qabağımıza çıxsa, biz təzədən sürəti məxrəcə vurmaqla, vuruq şəklində saxlamaqla, biz bunu intervallar üstündə gətirə bilərik. Burada isə biraz diqqətli olmaq lazımdır ki, məxrəci sıfıra bərabər edən ədədlər bərabərsizdən kənarlaşdırılmalıdır. Gəlin, bərabərsizi həll edək. Hər bir bərabərsizi sıfıra çevirən, vurğu sıfıra çevirən x-ları tapaq, sərhəd nöqtələridir bunlar və ədəd 9 üzərində qeyd edək. 3 və 7. X-lar birinci toplandı, həmişə sağdan müsbətlə başlayacaq. Mənfi və müsbət. Bizə mənfi olan aralıqlar lazımdır. 3, 7 aralıq. Keçək bu birisi misalımıza. Burada da uşaqla biz sürəti məxrəcə vura bilərik. Hətta yazmışam artıq. Əgər vurğumuz vuruqlarını ayrılandırsa, vuruqlarını ayıraq. Bunun diskriminantı sıfırdan böyük olduğuna görə bu vuruqlarını ayrılandır. V törümün köməklə köklərindən biri 2-dir, digəri isə 3-dür. X-2, X-3. Vuruqları x-2, x-3, x-4 böyük bərabər sıfırdır. Bu halda diqqətli olmaq lazımdır. Çünki sürətdəki vuruqların içəriləri, yəni buna aid olan nöqtələr bərabərsizliyə daxil ediləcək, məxrəc isə bərabərsizliyə daxil edilməyəcək. İstəsəniz, x plus 4 fərqli 0 yaza bilərsiniz qıraqda. Ya da ki, biz bunu xüsusi işarə ilə bərabərsizlikdə içərisini boş saxlamaqla da qeyd edə bilərik. Bunu unutsaq, bunu burada da qeyd edə bilərik. Mənfi 4, 2, 3. Baxın, bu sizi aldatmasın. Biz əsas orijinal misalımız buradadır. Əsas misalımız buradadır. Mənfi 4, 2, 3. 2 və 3 ədədlər sürətdədir deyə bunları qaralayıram. Çünki bərabərsizimizi ödür. Mənfi 4-də də isə bərabərsizimizi ödəmir. X-lar hər bir mötərizədə birinci toplam olduğundan sağdan müsbətlə başlayan müsbət, mənfi, müsbət və mənfi. Böyük bərabər olduğuna görə bizə hansı intervallar lazımdır? Müsbət işarəli intervallar. Mənfi 4, 2, birləşmə, 3, müsbət, sonsuzluq. Hörmətli şagirdlər, bərabərsizliklərin intervallar üsulunə aid kifayət qədər misal edik. Öz dərsliyimizdə də buna aid çoxlu nümunələr var. Siz də bu nümunələri təkrar-təkrar işləməyi unutmayın.